karantin qaydalarını pozaraq fəaliyyət göstərən masaj salonu aşkarlanıb. Antisantariya şəraitində sakinlərə xidmət göstərən ictimai yaşa obyektinin fəaliyyəti dayandırılıb. Tibbi maskadan istifadə olunmayan qapalı məkanlar barəsində ciddi tədbirlər görülüb. Görüntülər Sumqayıt Şəhər İcra Hakimiyyətinin tərkibində yaradılan monitoring qrupunun və polis əməkdaşlarının şəhər ərazisində keçirdiyi reyddəndir. Sumqayıt Şəhər İcra Hakimiyyəti ilə polis idarəsinin birgə keçirdiyi reyd onunla bağlıdır ki, dövlətimizdə, respublikamızda, dünyada da baş verən bu COVID-19 pandemiyasının qarşısının alınması məqsədilə qabaqlayıcı tədbirlər görək. İnsanların birinci növbədə qapalı yerlərdə maskalardan istifadə etməyini təmin olunmalıdır. Xüsusilə insanların çox kütləvi daxil olduğu qapalı yerlər, bu marketlərdir, ticarət mərkəzləridir və alış-veriş məntəqələri olduğu üçün burada da biz bugün maska rejiminin yoxlanılmasını təmin etdik və bəzi burada nöqsanları aşkar etdik. Və bundan sonra da xahiş edirik ki, bu nöqsanların bir daha təkrar olunmaması üçün siz əlinizdən gələn tədbirləri görəsiniz. Eyniylə bununla bərabər digər dezinfeksiya vasitələrinin girişdə istifadə olunmasına nəzarət olunmalıdır, tətbiq olunmalıdır. İnsanların daxil olan tüm müştərilərin hamısının maskaları, tip maskaları ilə təmin olunaraq yalnız içəri buraxılmalıdır. Sosial məsafə tutulmalıdır. Yoxlama nəticəsində aşkar olunmuşdur ki, bəzi əməkdaşlarınız peyvədlənmədə hələ keçməmişdir. Bununla bağlı sizin üzərinizə düşür ki, bir sahibkar olaraq özünüzün də, çalışdığınız kollektivin də sağlamlığını nəzərə alasınız və peyvəndlənməni qısa bir müddət ərzində kollektiviniz arasında həyata keçirərsiniz. Söz verirsinizmi buna? Bəli, bəli, söz veririk. İnşallah qısa bir müddətdə aradan qaldıracaq. Sözünüz də şahid olduz ki, işçilərimizin 50% belə vaksinasiyadan keçməyib və satış məntəqəsində ara məsələsi, sosial məsafələr qorunmur. Reyd zamanı işçilərin vaksinasiya prosesindən keçib keçmədikləri yoxlanılıb, onlarla profilaktiki söhbətlər aparılıb, keçirilən monitorinqlər zamanı məlum olub ki, bir çox qapalı məkanlarda nə tibbi maskadan istifadə olunur, nə də dezinfeksiya edici məhlullar mövcuddur. Obyektlərdə sosial məsafəni gözləməyən, tənəffüs yollarını qoruyan fərdi vasitələrdən, yəni maskalardan istifadə etməyən şəxslər qanunvericiliyə uyğun olaraq inzibati məsuliyyətə cəlb olunublar. Tədbir zamanı polislər tərəfindən sahibkarlar, eləcə də alıcıların diqqətinə sanitar karantin qaydalarına ciddi əməl etməklə fəaliyyət göstərməyin vacibliyi çatdırılır. Burada fəaliyyət göstərən deməli bu bufet sahəsində antisanitariya biz müşahidə elədik. Yəni natəmizlik orada mövcuddur. Eyni ilə də ki, işçilər orada maskasız fəaliyyət göstərir. Qapalı yerdə bu vəziyyətdə, bu antisanitar vəziyyətdə və maskasız fəaliyyət göstərməyi bu obyekt üçün çox insanlar üçün çox təhlükəli görür. Təşkil olunan reyd zamanı Sülh prospektində yerləşən Mərkəz Plazada heç bir karantin qaydalarına riayət olunmadığı aşkarlanıb. Məlum olub ki, burada fəaliyyət göstərən bir çox obyektdə karantin rejimi kobud şəkildə pozulur. Mərkəzin fəaliyyəti tamamilə məhdudlaşdırılıb və dezinfeksiya işləri aparılıb. Reyd zamanı həmçinin avtobuslarda maskadan istifadə etməyən sərnişinlər də polis əməkdaşları tərəfindən müəyyən edilərək cərimələniblər. Belə hallara yol verən avtobus sürücüləri barəsində də ciddi tədbirlər görülüb. Qeyd edək ki, reydlər bundan sonra da davam etdiriləcək. Şəhmistan Fikrətli, İlbrus İsmailov, Dünya TV.